Bu səhər Lənkəran Lerik magistral yolunun Darquba kəndi ərazisindən keçən hissəsində 45-50 yaşlarında naməlum kişi meydi tapılıb. Hüquq mühafizə orqanlarına hadisə ilə bağlı məlumat saat 09:20-də daxil olub. Əməliyyat məlumatından sonra dərhal hadisə yerinə rayon prokurorluğu, polis əməkdaşları, eləcə də təcili tibbi yardım briqadası cəlb olunub. Meyit tapılan ərazidə tədqiqatlara başlanılıb. Üzərində hər hansı zorakılıq əlamətlərin olub-olmadığını aydınlaşdırmaq üçün meyit Lənkəran Məhkəmə Tibbi Ekspertiza Şöbəsinə aparılıb. Hüquq mühafizə orqanlarının apardığı araşdırmalardan sonra meyidin şəxsiyyəti dəqiqləşdirilib. Onun Lənkəran rayonunun Darquba kənd sakini 1968-ci il təvəllüdlü Vasif Həbiboğlu Rızayev olduğu məlum olub. Lənkəran rayon prokurorluğu ölümün səbəbi ilə bağlı hələ ki heç bir açıqlama verməyib. Ülviyə Qalib, Vizyon TV, Lənkəran.